Trayka Universitetində təhsil alan azərbaycanlı tələbələr dünən universitetin önündə bayraq günü ilə əlaqədar tədbir keçirdilər. Tədbir İstiqlal Marşı və Azərbaycan himni ilə başladı. Ardından 3 rəngli bayrağımız haqqında universitetdə oxuyan tələbələrə məlumat verildi. Tədbirə qatılanlar arasında rektor köməkçisi Mümin Şahin, Trayka Uluslararası Tələbələr sədri Hakan Çalışkan var idi. Daha sonra tədbir şiriyyat paylanması ilə sonlandırıldı.